Hər vaxtınız xeyir olsun əziz izləyicilər, yeni bir video ilə qarşınızdayıq. Müğənni Rəqsan İsmailovanın qızı Aysun paylaşımı ilə diqqət çəkib. Oduş qəbul edərkən çəkilən görüntüləri sosial şəbəkə hesabında paylaşıb. Özünü blogerlikdə də sınamaq qərarına gələn ifaçı pərəstişçiləri üçün özünü qullukla bağlı video çəkib. Duş qəbul etdikdə mütəmadi olaraq həyata keçirdiyi ardıcıllığı izləyicilərlə bölüşən Aysun tənqidi rəylərdən özünü öncədən sığortalayıb. Videonu başqa yerlərə yozub pis rəy yazmaq üçün özünüzü yormayın. Hazırda bütün dünya məşhurları bu tərz videolarla öz baxım rutinini paylaşır. Müğənninin bu addımı isə birinə mənalı qarşılanmayıb. Sosial şəbəkə istifadəçiləri həmən görüntülərə görə onu tənqid atəşinə tutublar. Həmin videonu diqqətinizə çatdırıq. Əziz izləyicilər, videonu bəyənib ən çox xəbərlərdən xəbərdar olmaq üçün.